Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Avroviziya təmsilçilərimizdən olan Aysel adı gözəlzadə sosial mediada paylaşım edib. Bigaz xəbər verir ki, ifaçı yeni fotosunu Instagram hesabında yayımlayıb. Fotoda Aysel gözəlliyi ilə izləyicilərin diqqətini çəkib. Fotolara çox saylı tərif ünvanlayıblar. Qeyd edək ki, Aysel xalq artisti Murad adı gözəlzadə ilə ailəlidir. Cütlüyün 3 övladı var, həmin fotonu təqdim edirik.